Deməli, testimizdə, daha doğrusu nastroykamızda Kral Puncher Empire X modeli var, sintetik. Bu şəkildədir tirin özü. Susturucusu integral olmuşdur üstündə, 620 cc'lik balondur, ən son istehsaldır. Təzə parçada gəlib. Tirimiz bu şəkildədir, deməli üstündə LHD 4.5 tiri 18 42 SFIR FFP optikamız qurulub. Bakalov paralaksla, patsvetka ilə, taktiki qulaqçıqlarla. Zoom hissəsi buradadır. Dioptriyanı mən bir dənə gözümə görə eləyim. Bəli. Və tirimiz atışa hazırdır. Düşünürəm ki, bugün biz məhz sizlərlə sırf slag üzərində test aparacağıq. Çünki mənə slag atışları lazımdır. Zaten digər atışlarımız, yəni pelleti zaten biliyorlar ki, bütün tirlər atır. Üstəlik pellet atışlarında da mən istəyirəm, yəni bütün tirlər pellet ata bilir də aşağı yuxarı. Hansı pellet atacaqlar. Yəni sırf mənim nizamlayıb satışa verdiyim tirlər olsunlar. Slag tirləri. Birinci başlayırıq 0.84 qırma ilə. Mən 2-3 dənə atış eləmişəm ora və o atışların nəticəsini əsasən təxminən bilirəm ki, tir hara vurur. Deməli 6 güllə atacağıq birinci qırpman üçün. Sol tərəfdən başlayıram. FX-dən sonra heç məzət eləmir də var. Birinci gülləni yerini görməkdən ötürü vururuq. Görürsünüz. Və digərlərini ora baxıb atırıq. Sanki seni görene kadar. Bu nədir? Oy, oy, oy. Kağızı korlayacağıq. Bir kimi kalanla güllə yığmışam içinə. Yəni bir namusun yanaq. 1 qramlıq güllələrə keçək. Mən yığdığım güllələri belə avratla qaytarıb şeyin içinə tökmürəm. Keçək 1 qramlıq güllələrə. 1.3-ü heç istəmirəm bitirin üstünə salın. Çünki böyük ehtimalla atmayacaq. O gün də atmayacaq dedim. 2 tir gətirmişdim. İkisi də elə götürüb gözəl atdı ki, tirlərin ikisi də satıldı. Heç videosunu çatdırıb YouTube'a qoya bilmədim. Bir ədəd Reximex Zoom tiri idi. Bir də Kralın yeni çıxan modeli. Kral nəsə yadımda qalmıyor adı. Nəysə, təxminən harasa 6 dənə güllə qoymuşam. Bəli. Düz mərkəzdə tutub atıram, görək hara dəyəcək. Gördüm. İndi 5 gülləni ora tutub atmalıyıq. Bu 1. Bu 2. Eynidir işte. 4. 5. Yani 5 güllə atdıq. Gördük ki 1 qramlıq gülləni qəşəng atır.
Mən hal-hazırda optikadan uçma formasını görürəm, yəni tirin uçma formasını, güllənin uçma formasını görürəm. Ona görə mənim zənnimcə buna 1,3 qramı atıb dilxor olmaq lazım deyil. 1 2 3 4 5 atır ama sürət azlığı verir. Deməli dostlar, tirimiz kameramızın zayatkası qutardı. Sıfırlanma videosunu çəkə bilmədim. Empire X sintetik versiyada 4.5.18 44 SFIR Side Focus Illuminated deməkdir. FFP optikamızdır. Atdığı güllələr də və bu 1 qramlar qəşəng atdı. Bunlar. Nədir ya? Öldük. Bizim ştangerimiz, məşhur ştangerimiz. Gedək. Gedək ştangerlə nə yapmışıq? 45 metr məsafədir. FX-dən sonra heç maraqlı deyil Empire X. Ümumiyyətlə Türk dili. Baxaq görək nə qrupman verib və ona görə işimizi görək. Mən niyə özüm yarımçıq çəkim dostlar? Biz uzaqdan çək də bunun. Hə. Deməli qrupmanlarımız deməli bu qrupmandır. 1 qramlıqda. 1 qramlıq. Bu 0,84 idi, boş ver. Bu 1 qramlıqda idi. Bunu mən axırıncı atırı verəmişim bu qrupman atanda. Sıfırlayanda. O video tam düşmədi. Burada baxırıq. Yəni hamısı birlikdə burada 5 güllə var da. Biri deşik girib. 1,1 santimetr. 1,1 santimetr. Sonra keçdik. Burada astrolakalarla oynadım. Burada 1,3 qram atmaq istəyirdim. 1,3 qramda verdiyimiz bu oldu. Yəni sürət çatışmamazlığı da açıq deyim. 1,3 qram atır bu 2 santimetr. 2,3 santimetrdə deyək. Ən axırıncı qrupmanımız da bax bu qrupmanda. Bu qrupmanda da bizə verdi 1,5 santimetr. Yəni tirimiz 1 qramlıq güllələrlə 1,5 santimetr qrupman verir. Əgər gücü artırılsa 1,3 qrama atacaq. Amma gücü 1,3 qrama çatmır. Yəni gücü çatır, atır, amma twisti fərqli olduğuna görə, çoku twisti fərqli olduğuna görə 1,3 qrama daha böyük sürət istəyir. Tələb edir böyük sürəti. Onu da Zavaskoy ayarlarla vermək olmur. Belə dostlar, tirimizin
1 qramlıq güllələrlə atışı gəldi. Baxdıq. Siz də baxasınız. Mən atdım. Birimizin seriya nömrəsi. Birimizin seriya nömrəsi. 6113. Birimizin seriya nömrəsi 6113. Kim alsa xeyirli olsun. Yəni direkt korobkadan FFP optika üstündə sıfırlanmış hazır vəziyyətdə və 1 qramlıq güllələri atan bir tir. Yox ki, gəlib deyir sizə hansı məsləhətdir? Bax, bu məsləhətdir. Xeyirli olsun. Yeni videoda görüşərik.